çoxdandır və çoxlarının gözlədiyi xəbərlər bugün operativ qərargahın briefingində səsləndirilib. Koronavirusa yoluxmanın kəskin azalması yumşalmalara getməyə imkan verib. Mayın 31-dən etibarən açıq havada maska taxmaq məcburiyyəti ləğv edilir. Bu tarixdən etibarən metronun fəaliyyəti də bərpa olunur. Şəhərlər arası və rayonlar arası sərnişin daşıma fəaliyyəti də mayın 31-dən etibarən bərpa edilir. İri ticarət mərkəzlərinə, çimərliklərə, ibadət yerlərinə və idman zallarına qoyulan qadağalar da aradan götürülür. Amma idman zallarına getmək üçün xüsusi tələblər var. Yeni bir sənəd tətbiq olunur, COVID pasport. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni bütün vətəndaşlar hansı ki iki peyvənd artıq alıblar, onlara deməli e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da özündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur. Çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli COVID pasport kimi hesab olunur. Beləliklə COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı hər ikisi birlikdə COVID pasport adlandırıldıqda bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir. COVID pasportu olmayan insan, yəni vaksinasiyadan keçməmiş və yaxud sağalıb, xəstələnib sağalmış olmayan insanlar hələlik idman sağlamlıq bərpa obyektlərinin istifadə xidmətlərindən istifadə edə bilməyəcəklər. Həmçinin brifinqdə vurğulanıb ki, gələcəkdə COVID pasportu olan şəxslərin digər müəssisələri də çıxışına icazə veriləcək. Burada söhbət konsert, teatr, toy və digər şənliklərdən gedir. Brifinqdə vaksinasiyanın əhəmiyyəti xüsusi vurğulanıb və bildirilib ki, yoluxma hallarında yenidən artım müşahidə olunarsa, qapanmalara getmək qaçılmazdır. Nərmin Aydınqızı, Baku TV.